Access Bank aprel ayından etibarən müqaviləsi başa çatmış 500 işçi ilə əməkdaşlığa son verib. Bu barədə bankın işçiləri kanalınca məlumat verib. Bankın keçmiş əməkdaşlığı müxbirimizə verdiyi məlumata görə, bu il bankın əyalətlərdə olan 7 filialı da qapadılıb. Əməkdaşımız bankla əlaqə saxlasa da, bank məsələ ilə bağlı kanala məlumat verməkdən yayındı.